Siz notarisa müraciət edirsiniz, yalnız bir dəfə. Notaris lazım olan sənədləri sistem üzərindən əldə edir. Yəni daha əvvəl bu sənədləri siz təqdim edirdiniz müxtəlif dövlət orqanlarından. Və bir vahid ödəniş sənədi sizə təqdim olunur. Alıcı həmən vahid ödəniş sənədi əsasında nəzərdə tutulmuş ödənişləri, bu müxtəlif ödənişlərdir, yüklülük araşının əldə olunması ilə bağlı ödəniş, əmlakin dəyəri, banklar üçün ödənilən xidmət haqları, notariat xidmətlərlə bağlı ödənilən rüsum və xidmət haqları və yekündə çıxarışın əldə olunması üçün nəzərə tutulmuş xidmət haqqı. Yəni siz bütün bunları ümumi kalkulyasiya olunmuş şəkildə bir sənəd kimi alırsınız. Notaris daha sonra özü aidiyyatı qurumların bu halda həm dövlət qurumu çıxış edir, həm bank o ödənişlərin bölüşdürülməsini özdə həyata keçirir. Müqavilələr rəsmiləşir və avtomatlaşdırılmış rejimdə təsdiq olunaraq aidiyyatı üzrə göndərilir.